Gülümünüz, sizin gülünüz hansıydı? Diyanın bir dəqiqə. Teşekkür ederim. Hoş geldiniz. Aytan xanım, istəyirsiniz gəlin bura. Rahat rahat mənim yanımda. Mən sizin yanınızda əyləşəcəm. Bir yerdə əyləşək. Aha. Və bir xanımı da dəvət eləyəcəm. Dizayner xanımdır, maraqlı bir xanımdır. Nigar xanım Mehdiyeva. Çox maraqlı dizaynların müəllifidir. Nigar xanım, xoş gəlmisiniz. Xoş gördük, hər vaxtınız xeyir olsun. Salamlayıram sizi. Sizin də çiçəkləriniz, gülləriniz, sizin də bəxtinizdə çox qəşəng güllər düşdü. Nigar xanım, buyurun bura siz. Mən xoş gəlmisiniz. Göstən xanım, söhbətə keçmək. Əvvəla hər bir xanımın bayramını təbrik edirəm. Hər sahədən biz xanımlar dəvət eləmişik. Aramızda vəkil var, ifaçı sənətkar xanım var, dizayner xanım var, həkim. Hər biriniz də bugünkü cəmiyyətdə qadının mövqeyi, cəmiyyətdə qadının münasibət və güclü cinsin nümayəndələri və biz savaşırıqmı, vuruşuruqmu, yoxsa bizi sevirlərmi? Vəziyyət necədir? Avtomobil sürən qadına münasibət bir vaxt xatırlayırdınız da necədir? Allah sürə bilmirdi, maşın əlimizdə də orada get, evdə deyir, yeməyini bişir də. Vacibdir, sən oturmuşsan sükan arxasını. Şalvar geyindik, savaşdılar. Nə bilim, efirə çıxdıq, vuruşdular. Nə elədik, vuruşa-vuruşa? Susublar, artıq... Susmuyublar, o fırtınalar gizli əsir. Artıq sakit rolun arxasında, sakit-sakit öz evlərinə deyinirlər. Gülistan xanım, bir ifa gəlsin sizdən. Bilmirəm, Nurəngiz xanımın sözlərinə yazılmış, yəni bir mahnı olacaqsa. Hər zaman yaradıcılığını izlədiyim sevə-sevə və bir qadın olaraq pərəstiş etdiyim bir xanım. Ruhu şad olsun bugün, əlbəttə ki, onun hər bir sözü bir kəlam idi, hər bir sözü, hər bir fikri böyük bir məna kəsb edirdi. İnanın ki, insanlar var ki, hər zaman ondan öyrənirsən, hər zaman ondan öyrənməkdən doymursan. Baxın, Nurəngiz xanım o insanlardan idi, o güclü qadınlardan idi ki, məhz cəmiyyətin çox çətin bir dönəmlərində, cəmiyyətin çox qadın üçün çox çətin olan bir zamanlarında Nurəngiz xanım çox fədakar, çox qəhrəman və zamanın axarına qarşı vuruşan bir şairə xanım bəli olub və bizim üçün bir örnəkdir. Mən də onun yaradıcılığına zaman-zaman müraciət edirəm və bu dəfə də yeni bir, yəni mənim ifamda yeni olan bir nəğməsini ifa edəcəm. Niyə dedim, yaxşı yaddaşı var idi? Tədbirlərin birində Jailə xanım gördü məni. Sən keçən dəfə deyəsən bu koftanı qeymişdin əlinə. Keçən dəfə də kil bundan qabaq idi. Dedim, Nurəngiz xanım, siz necə yadınızda saxla? Sənə çox yaraşır. Ya, düz eləyirsə, bu şalvarından yaxşı yaraşır. Bu şalvarından çox gözəl. Amma qeymişdim bu koftanı, yadımdadır. Məhtəl qaldım ki... Könül sevindirmək lazımdır, deyirdi. Sağ olun ki, xatırlayırsınız. Nə gözəl, bax, bu qadınlar əyləşmiş, Nurəngiz xanım xatırlayır. Gülistan xanım, gəlin, ifa gəlsin, onun da ruhu burada dolaşır, evladı buradadır. Dinləyək sizin ifanızı. Eşkimi paraladın, de kimə qonağa apardın. Sən eşkimi paraladın, de kimə qonağa apardın.
sevgimə Gəlişin ömrümə yüktür Get ki dünya böyüktür Sən iş kimi paraladın De ki mə qonaq apardın Sən iş kimi yaraladın De ki mə qonaq apardın Allah nur Engiz xanım rəhmət eləsin. Nə gözəl bu gözəl bir qadını xatırladıq. Yeri behişt olsun. Təşəkkür. Bəstəkarı da Emin Sabit oldu. Emin Sabit oldu. Allah hər ikisinə qəni-qəni. Allah rəhmət eləsin böyük bəstəkarımız. Hər birinizə bir sual verəcəm. Bütün xanım, bugün istirəm qadınlar, gözəl xanımlar, hər biriniz ayaq üstə dayanan, özünüzü demiş bir xanımlarsınız. Və bugün kişilər yoxdur. Elə olmayıb ki, mənim efirimdə yalnız qadınlar olsun. Bugün yığışmışıq da biraz özümüzdən danışaq. Dərdimizdən, problemlərimizdən də danışaq. Nə olar ki, bayram günüdür? İlk öncə bir sual verilib. Hər biriniz bir xoşbəxt qadın obrazını çizə bilərsinizmi? Sizin üçün, İradə xanım, təfəkkürünüzdə, düşüncənizdə xoşbəxt qadın necədir? Siz cavab verin. Xoşbəxt qadın əslində daha çox, yəni, uşaqlıqdan gələndə tam ailə görmüş, atası, anası, valideynləri sağ-salamat olur, təbii ki, təhsil alır, ona dəstək olunur, yəni xanıma dəstək olunur ailədən. Ondan sonra təbii ki, ailə qurur və ailədə ən böyük problemlərlə ailədən başladığı üçün, əgər ailədə o dəstəyi görürsə, mənəvi dəstəyi görürsə daha çox, əgər xanım ali təhsillidirsə, onun işləməyinə qadağalar qoyulmursa və yaxud hər hansı bir istəyinə, arzusuna qadağalar qoyulmursa, ailəsi onu başa düşürsə, evlatları onu anlayırsa. Bir az standartdan çıxsaq, İradə xanım. Aydındır, hər şey gözəl. Təbii ki, onda xoşbəxt olur. Ailə, ər, uşaq evdə kələmdə olmasını bişirdi, evində işıq yandı, həyat yoldaşı gəldi. Bu standart oldu. Belə aydın məsələdir ki, bu sovet dönəmində təfəkkürümüzə, beynimizə yer edilmiş saat 2-də evinə gəlib, ailəsini, uşağını yedizdirən, oturub... Yox, 2-də deməzdim. Məsələndə bu... Yəni, sağ olar. Amma bugünkü cəmiyyətin tələb etdiyi xoşbəxt qadın, tələb etdiyi demək də, cəmiyyətdə formalaşmış xoşbəxt qadın obrazı, məncə bu deyil. Yəni, çox standart. Məsəl üçün, elə qadınlar var ki, o xoşbəxtliyi məhz evdə iş güc görməkdə görür. Fərqlidir. Bəli, fərqlidir. O deyir ki, mən ailə qurum. Mən sizin düşüncənizi almaq istəyirəm. Amma işgüzar qadın, işgüzar qadının ilk növbədə artıq o yaş devri keçəndən sonra, uşaqlığını keçəndən sonra, təbii ki, ali təhsilindən sonra, onun üçün iş çox vacibdir. Öncə onun karyerası. İşi düşür, karyerası. Tamam, hər kəs öz fikrini söyləsin. Yəni ki, başqa, təbii ki, mənim anamın düşüncəsində xoşbəxt qadın obrazı ayrıdır. Amma mən onun düşüncəsində ki, xoşbəxt qadın obrazı ola bilmərəm. Təbii, tamamilə fərqlidir. Bak, çünki mən bir ictimai qadınam, tamam başqa düşüncə sahibiyim. Öz düşüncəmə görə, Nigar xanım, sizin düşüncənizə görə cizin o xoşbəxt qadın obrazını. Xoşbəxt qadın mən elə biləm ki, indiki müasir, yəni dövrdən söhbət gedirsə,
O da ki, öz sözünü deyən qadındır da. Öz yani sözü sizin de düşüncənizə görə. Bəli, belədir. Ona görə harada sözünü deyən? Heç kimdən asılı olmayan qadın, mən elə bilirəm ki, o şey, heç nə, xoşbaxtdır. Mən belə əsasın. Mən hər sahədə sözünü yani deyə bilən qadın. Yani tək ailədə asılı, asılı olmamaq, hər kəs bir şey olmamaq. Deyir. Mən elə fikirləşirəm. Zəlihə xanım, siz buyurun. Siz xoşbəxtlik anlayışı çox fərqli bir anlayışdır. Və bir insan həyatı boyu sadəcə bir gündə xoşbəxt ola bilər və o xoşbəxt gün deyək ki, onun bütün həyatına kifayət eləyə bilər. Və yaxud da ki, bütün həyatı boyu güya xoşbəxt yaşamış ola bilər, amma özü üçün də, ətrafı üçün də çox faydasız ola bilər. Və ümumiyyətlə, belə bir fikir də var ki, deyirlər ki, xoşbəxt ailələr hamısı bir-birinə bənziyir. Xoşbəxtlər hamısı eyni şəkildə xoşbəxt, amma bədbəxtliklər fərqlidir. Və əgər qadının xoşbəxtliyindən danışırıqsa, bir qadının xoşbəxtliyinin ilk işartısı onun ailəsinin, anasının xoşbəxtliyidir. Xoşbəxt ananın evladı da özünü xoşbəxt hiss edir. Bəs qadın, övlad xoşbəxtliyi. Amma qadın müəyyən bir vaxta, müəyyən bir mərhələyə gəlib çatanlarsa, əlbəttə ki, öz şəxsi xoşbəxtliyin. Deyək ki, xanım boyaq dedi, yəni, bilirsinizmi, bunlar hamısı etap-etap baş verən hadisələrdir və ümumi baxış bucağından baxanda bir-birini təqib eləyən sizin üçün, hadisələrdir. Deməli, xoşbəxt, bir qadın özünü, özür istəyirəm, işdə xoşbəxt hiss eləyə bilər. Peşəsində, nə bilim, ailəsində, bir başqası valideynin yanında. Bir daha deyirəm, bu anlayış fərqlidir. Çox fərqlidir və hər kəs özünü bir şəkildə xoşbəxt görə bilər. Gülsən xanım, necə düşünürsünüz? Cizə bilərsinizmi? Bir rəsim çəkirik, bax, rəsim çəkirik, bir tablo çəkirik, nə bilim, portret çəkirik məsələn. Orada bir qadın, xoşbəxt qadın, əlinizə fırçanı verirlər, çəkin o xoşbəxt qadını. Necə çəkirsiniz onu? Xoşbəxtlik özü ümumiyyətlə nisbi bir məfhumdur. Xoşbəxtlik insan həyatında, yəni, mən inanmıram ki, elə bir insan olsun ki, xoşbəxtlik onun həyatına gəlsin və orada dayansın, qalsın. Heç nə əbədi bütün deyil. Ömür boyu onu təqib zaten eləsin bu xoşbəxtlik. Zaten bədbəxtlik də gəlir gedir. Bəli. Qara gün də gəlir gedir. Bəli. Və insanlar bədbəxt olmamaq üçün xoşbəxtliyə can atırlar hər zaman. Və xoşbəxt qadın sevilən qadındır. Sevən qadındır. Və hər zaman diqqət mərkəzində olan qadındır. Ailəsində olsun, işində olsun, karyerasında olsun. Hər zaman hansı qadın ki, hər zaman diqqət mərkəzindədir. Yəni ki, onu sevən insanların diqqətindədir. Hər zaman o insanlardan gözlədiyi diqqəti, qayğını, sevgini görür. Enerji alır qarşısında. Bəli, o qadın xoşbəxt qadındır. Maraqlıdır. Fərqi yoxdur. O hansı yaşındadır, o 20 yaşındadır və yaxud 50 yaşındadır. Yaşdan bağlı soruşacağım. Heç çətin suallar gəlir qabaqda. İndi yaş məsələsi. Ayten xanım, sizin fikirlərinizi alın. Çox belə fəlsəfiyə getməyin, rahat danışın. Düz deyirsiniz, sevilən qadın xoşbəxt olur. Gəlin biraz səmimi olaq. Çünki qadın, bax, mən sizin üzə. Rəngi açılır qadının. Gözləri parıldır. Gözü gülür, gözləri parıldır. Əslində doğru söyləyirəm də Gülüstan xanım. Rəngi açılır. Bəli. Adamın o deri dərisi, yüz kosmetoloqa getsin, xeyri yoxdur. Gözləri parıldırsa qadının, içi gülürsə və ən vacib içində hüzur. Hüzur nədir? Doğmalarının, əzizlərinin sağlamlığı. Bəli. Bu o qədər vacib bir şeydir. Bəli. O qədər vacib övladın sağlamlığı, ananın, atanın, nə bilim, yanında olması, bəli, sağlamlığı. Bəli. Və vurulursan, hər günəşin səsi, quşların səsi, günəşin parıltısı tamam başqadır. Xamim Mehdinin gözəl bir misrası var, deyir, oğlunu, qızını xoşbəxt görəndə sevincdən, fərəhdən uçar analar. Ay, sağ ol, uçar analar. Əlbəttə ki, ən böyük, bəli, bizə xoşbəxtlik verən övladlarımızın səadətidir. Övladlardır, sağlam olması. Ayten xan, buyurun, fikirləriniz. Düz bazarda bu dəfə qadınlar danışacaq. İndikindən gözəl deyildim. Hər yaşda qadın gözəldir. Elə bir qadın obrazı yoxdur. Millət vəkili Jalə Əliyeva qadınların timsalında. Sizcə qadın nə istəyir? Qadın azad olmaq istəyir. Sən bir gözəl olsun. Kariyeraya çatdı, mən xoşbəxt olacağım. Qadın kişidən daha çox şey istəyir həyatda. Az sonra düz bazarda. Rövşənə xanım, yenə də çox fikirlər söylənildi və demək olar ki, ürəyimizdə istədiklərimin çox hissəsini dedi, amma mən qısaca. Qısa, deyin, hamımız qısa danışın ki, hamımızın fikri var. Ha? Mənim üçün xoşbəxtlik, yenə də deyirəm, bir gənc bir xanım kimi
mənim var beyinlərim. Yaş məsələsi gəlir axı. Yəni, mənim ilk növbədə mənim valideynlərimin sağlamlığıdır. Onların canı sağ olduqca... O evlat xoşbəxtliyidir. Yox, mənim valideynlərim. İkincisi, mən də bir cəmiyyətdə tutan bir həkiməm, kütləvi bir insanlarla olan, təmasda olan bir insanam. Birinci mənim üçün valideynlər gəlir. İkincisi, ailə məhfumu gələr və baxmayaraq ki... Yaxşı, məsələn, ailəsi olmayanlar xoşbəxt deyirlərmi belə çıxır? Mən düşünürəm, Azərbaycanda ən birinci xoşbəxtlik o xanımın övladıdır. Yəni, bura, belə deyək, bura bir Avropa deyir. Yəni, biz düşünürəm, hər birimiz içində o cür fikirləşir. Yəni, dediyiniz obraz nədir? Ailə. Biz də xoşbəxtik. Bu şəxsən. Deməli, qadının bir yaşı var, Jailə xanım. Bir yaşı adlayandan sonra artıq biraz arxayın olursan. Yəni, kim nə deyir desin, ictimaiyyət nə düşünür, düşünsün, artıq sənin bir adın. Siz hansı yaşda artıq arxayın olmağa başladınız? Yəni, ictimai, yoxsa arxayın deyək, bəlkə məsuliyyətiniz artdı, fərqli də yanaşa bilərik bu məsələyə. O yaş Jailə xanımın həyatının yönünü dəyişdi. Hansı yaşda? Yəni, konkret olaraq təbii mən indi bir rəqəm söyləyə bilməyəcəyim sizə. Amma şəxsən mənim üçün ötən illər deyərdim ki, mənim daxilimdə, deyək, düşüncəmdə, hadisələrə yanaşmamda, bir o qədər böyük bir şey dəyişməyib. Yəni, mən demirəm ki, deyək ki, mən elə 5 yaşımda da elə bugünkü kimi düşünürdüm. Təbii ki, bu inandırıcı çıxmaz. Amma özümü tanıyandan ən azından, yeniyetməlik gənclik dövründən bugünə qədər, deyək ki, 30 il bundan əvvəl mən nə düşünürdümsə, müəyyən bir hadisəyə, baxışım nə idisə, bugün də odur. Aha. Dəyişən heç bir şey yoxdur. Yoxdur. Sadəcə illər mənə səbirli olmağı öyrədib, illər mənə daha dözümlü olmağı öyrədib. İllər mənə deyək ki, nə isə, nə eləsə sən... Yəni, arxayınlaşdırmadı sizi illər, yaşınızın bir çağı tutalım. Mən fərq etməz, 30 yaşda ola bilər, 40 yaşda, bir dönəm, arxayınlaşdırmadı ki, artıq və salam, mən bir pillədəyəm. Tam əksinə, müəyyən bir pilləyə gəldikdən sonra artıq özünü ispat etmisən və düşünürsən ki, bundan artıq arxaya yol yoxdur, önə gedəcəksən və önə getmək üçün də daha çox öz üzərində işləməlisən, daha diqqətli olmalısan və o sənin haqqında formalaşan fikri artıq sənin elə özünün yanıltmağa haqqın yoxdur. Belə düşünürəm. Çox doğrudur. Mən düşünürəm ki, bir yaş müddəti var ki, ona kimi təcrübə yığırsan həyatda. Yəni, bu mümkün deyil. Təbii ki, 15 yaşında, 18 yaşında gənc qız və 40 yaşında artıq dolğun bir qadın. Eyni fikirdə ola bilməz. Təbii ki, ola bilməz. Çünki 18, 19, 20, hətta 25 yaşına kimi biraz başqa cür görürsən həyatı. Daha çox inanırsan, daha çox itibar eləyirsən. Sonra yanılırsan, təcrübə yığırsan həyatda. Təhsilini artırırsan, daha çox şey öyrənirsən. Daha çox insanlarla təmasda olursan. Çevrən böyüyür. Yəni o 40 yaşına kimi tam çevrəvi yığa bilirsən. Təbii ki, ondan artıq da ola bilər. 50-60 yaşına kimi də ola bilər. Amma sonra 40 yaşdan sonra mənə elə gəlir ki, təcrübə sənə işləyir. Yəni, artıq sən kiməsə məsləhət verə bilirsən, sən həyat təcrübəndən bölüşə bilirsən, təbii ki, irəliyə gedirsən, hər yaş devrində sən irəliyə getmək istəyirsən. Yəni, o demək olmaz ki... Qadının bir yaşı olur ki, orada artıq ağıl filan hər şey yerində oturur, amma zahiri görünüşcə geriyə gedirsən. Təbiətin, yəni, bu işidir, aydın məsələdir. Yəni, 18 yaşındakı gözəlliklə bu yaşda, bu mükəmməllikdə bir qadın olsa, dünyanı fəth eləyərdik. Amma elə deyil, artıq hamımıza aiddir. Elə olması da lazım deyil, Röşənə xanəsində. Amma qadının, Röşənə xanəsində. Çünki o yaşla, o yaşlardakı qadın daha gözəldir, inanın mənə. Hansı yaşdakı? O 40-lardakı. 40-lardakı, təsəllimizdir, təşəkkür. Yox, təsəllim üçün demirəm, həqiqətən də belədir. Yəni, mən təbii ki, artıq 40-ı yaşını keçən bir qadın olaraq, yəni bu mənim şəxsi təcrübəmdən mən bunu deyə bilərəm ki,
yani ətrafdakıların da fikirlərini mən toparlayaraq, toplayaraq, mən 20 yaşımda, 30 yaşımda indikindən gözəl deyildim. Bir tam mənalı, bir tamamilə tam mənalı bir qadın olaraq. Daha mükəmməl, həm təfəkkür tərzi ilə, görünüş tərzi ilə. Elə görünüş tərzi ilə də insanın təfəkkürü insanın zahirini formalaşdırır. Yaxşı, Gülşən xan, bəzi sizin həmkarlarınız gəlib 65-ə çıxıb, elə də deyilir 45 yaşımız var. Bəs bu yaxşı belə. Bilirsiniz, 45 yaşımız var. Bilirsiniz niyə? Bilirsiniz niyə Rövşənə xanım? Çünki 45 ildə efirdə görürük, deyir elə 45 yaşım var. Yəqin o yaşda hiss eləyir. Başa düşdüm, amma daha cəmadı o yaşı sırmasın. Daxildə o yaşdan hiss eləyir və o yaş üçün o heç nə toplaya bilməyib. Aha. O yaş üçün heç nə edə bilməyib. Ona görə bu. Başa düşdüm, amma adam üz görə adamın bir üzünün abrı olur. Çox sadədir. Mən elə gəlir ki, hər yaşın öz gözəlliyi var. Abrı olur. Deyirsən ki, mənim yaş heç demə. Amma demə ki, 45 yaşım var. Hər yaşda qadın gözəldir. Hər yaşda onun öz gözəlliyi var. Amma qadın hər zaman özünə baxır. Yəni 50 yaşında da, mənim 55 yaşım var, mən bunu gizlətmirəm. Yəni mən elə gəlir ki, hamı bilir bunu. Sizə hətta tanımadım. Amma ki, qadınlar hər zaman özlərinə baxırlar, baxımlı olmalıdır və kişilər bunu tələb edirlər ki, yəni bu qadın bir az baxımlı olmasa, özünə baxmasa dərhal... Amma mən elə gəlir, qadınlar daha çox kişilər üçün yox, elə qadınlar üçün bəzəndirlər. Qadın məncə özü üçün belə daha çox. Belədir, yəni ki, baxın o məclisdə gəlir yalnız kişilərdirsə, çox qədər ona fikir vermirlər. Amma elə... Ətraf üçün, bəli. Oradakı qadınlar çoxdur, onlar daha çox özlərinə belə pul buraxırlar, maya buraxırlar ki, daha gözəl görürlər. Məhkəb bir obraz kimi təqdim edirik, deyəsəm. Yox, əslində, tamaşaçıya. Gəlin, belə eləyədik. Biz daxilə... O deyir, qadın nə istəyir məsələsi, Nigar xanım. Bax, sizcə qadın nə istəyir? Bax, pulu da var, nə bilim, həyat yoldaşı da var, evi, eşiyi, ictimai bir figurdur, kariyerası var, filan filan, hər şey var da. Amma yenə də nəsə çabalıyır, elə nəsə istəyir? Bax, o suala cavab vermək olarmı? Fred bir ömür çalışdı, cavab verə bilmədi. Nigar xanım, bəlkə siz cavab verməkdir. Siz fikrinizi deyə sormaq deyə. Mən demək istəyərdim ki, qadın istəyərdi ki, həmişə gözəl olsun. Elə ancaq gözəllik. Boş gözəllik kimə lazımdır ki? Yox, mən razı deyiləm. Boş gözəllik, hə, gözəl gözlərim oldu, gözəl ağzım, burnum, plastik cərrahların canı sağ olsun. Bu yetərlidir mi qadın üçün? Daxili gözəllik də bura daxildir. Əgər hər şeyə çatıbsa o qadın artıq, da artıq nə istəyə bilər? Navərinə, ola bilər ki, birinci can sağlığı, sonra da gözəllik. Gözəllik məsələsi. Qadın işləyir, tutalım ki, işləyir. Müəyyən bir kariyeraya gəlir çatır və mən sizə deyim ki, qadınlar kariyeraya çox çətinliklə gəlib çatır. Hansısa zirvəyə çox böyük çətinliklərlə gəlir kişilərə nisbətdə. Bəli, bəli, kişilər daha tez qabağa gedirlər, amma qadın daha gec, daha çox çabalayaraq qabağa gedir. Mən zənn edək ki, nəhayət ki, qadın istədiyi bir zirvəyə gəlib çatır. O zaman o gözəl qadındırsa, hökmən başlayırlar dedikodu etmək ki, görəsən bunun arxasında kim durub və ya nə durub, nəyə görə bu gəldi, çıxdı. Və yaxud həmin qadın hər hansı bir xırda bir səhvə yol verərsə, dərhal deyirlər ki, bu qadındır da, ona görə oldu. Amma kişi bir neçə səhvə yol verərsə, ona deyirlər ki, Təmbəllikdən oldu, kişinin başına iş gələr. Yəni, indi oldu da işdir. Bayaq Jalə xanımla çox gözəl fikir bölüşdük ki, qəbul eləyək ki, kişilər üstündür də. Bu həyat və Allah belə yaradıb buna. Üstünlükdən söhbət getirir. Biz niyə axı çaba göstərdik ki, biz də kişiyik. Bax, biz kişiyik. Axı, biz kişiyik. Zaten biz ki, kişi bizdən gözlüdür. Unutmayaq ki, onu da deyirlər ki, hər güclü kişinin arxasında bir ağıllı qadın dayanır. Amma biz arzu edirik ki, təbii ki, arxasında yox, yanında olan o kişilərin. Yəni, mümkündür mü o fikri dəyişək, hər güclü kişinin yanında bir ağıllı qadın dayanır. Qadın istəyir, sayılsın, bilsin. Yəni, qadına onun təfəkkürünə görə qiymət verilsin. Qadın azad olmaq istəyir, öz fikrini söyləmək istəyir, bölüşmək istəyir. Çox qadına azadlıq vermək də olmaz, Ətən xanım, necə düşünürsünüz? Qadına azadlığının bir sərhəddi var mı? İndi, məsələn, burada oturmuşuq, maşallah, hamısı bir uğurlu xanımlardır. Yəni, əgər biz ümumi qadınlardan danışarıqsa... Bəli, ümumi danışıq. Tamam, başqa. Yəni, burada sayıb seçilən gözəl xanımlar, o tamam, başqa.
Ümumiyyətlə, mənim üçün xoşbəxt o dediniz, o elə bir qadın obrazı yoxdur. Yəni, mənim üçün xoşbəxtlik saniyələrdir. Onu bildik, anlardır. İndi bu, bu bir məsələ. Və uğurlu qadın, hər bir, belə deyək, uşaq ikən qız uşağının öz arzuları olur. Biri o sözü də qeyd elədi ki, məsələn, ailəm olsun, mən xoşbəxt olacam. Biri deyir, kariyeraya çatır, mən xoşbəxt olacam. Biri deyir, maşın, yəni cürbəcürdür, istər maddi. Kim arzusuna çatırsa, yəni hərəmizin öz qoyduğumuz arzular var. Düşünürəm, bəli, hansı qadın öz qoyduğu arzusuna çatırsa, onun o maddiyyatdan, o qadın xoşbəxtdir. Yəni, mən düşünmürəm, o xanımlar ola bilər kariyeradadır, amma o xoşbəxtliyi yoxdur. Xanımlar ola bilər balaca bir evdədir, 6-7 uşaqla, amma xoşbəxtlidir. Sizə mənə qıpt eləyirlər ki, bəxtəvər başlardır, getdi çıxdı efirə, Ətən xanım endokrinologdur, tibb elmlər üzrə, fəlsəfə doktordur. Bəlkə doğrudan da yəni, fərqli ola bilir nə mənada ki, məsələn, bir kariyerası uğurlu olan bir qadın, Bəzən ona qibdə eləyirsən. Gecə saat 2-də toydan gələn müəllim və ya tanısa Cəlilə xan, millət vəkili bir xanım, gecə tədbirlər filan, kimin evindən, pəncərədən xoş bir rahiyə süzülür gecənin qaranlığına, deyir ilahi, nə bəxtəvərdir, oturub evində, rahat telefonunda oynayır. Evladın yanında, orayını bişirə. Və mən gecə sükan arxasında, nə bilim, və o pəncərədən baxan qadın da, Bezir axı qab yur da, indi qabın yudu, uşaqların cığı, bığı, ərin deyinməsi filan. O da buna xoşbəxtlik. O da deyir, bəxtəvər başına, maşın altında. Hazır öz üçün. Bilirsiniz, həyat paradoksaldır. Başa üçün o qədər paradokslar var ki, bilmirsən. Qadınlar həqiqətən kişilərdən çox-çox xarakter baxımından da və yapı baxımından da çox fərqlidir və mürəkkəbdirlər həqiqətən. Yəni, biz qadın olaraq təbii ki, yaxşı yönlərimizdən danışırıq. İndi televiziyanın ekranından bizi izləyənlər deməsin, qadınlar deməsinlər ki, siz kişilərə tərəfində tutursunuz, yoxsa qadına. Amma gəlin düz bucaqdan baxaq da, düz tərəfindən baxaq hadisələrə. Yəni, qadın kişidən daha iddialıdır, daha çox hədəfinə çatmaq istəyir və nəyəsə nail olduqdan sonra daha yeni bir şey istəyir. Bugün veriş başlayandan bəri biz durmadan atalar sözünə, keçilmiş deyək ki, obrazlara, həyatlara dönürük və oradan gətirilən nümunələrdən mən də nümunə gətirirəm. Məsələn, məşhur nağılımızda görürsünüz ki, evi qadın tikir. Yəni, nağılların hamısında belə, rəvayətlərin hamısında. Deməli, o istək qadında olur. Qadının kişi, uzaqdan elə görünür ki, hər şey edən kişidir. Tarixən belə olur. Yəni, zərdüşkədən gələn bir şey də var. Uzaqdan elə görünür ki, kişi söz sahibidir. Elə görünür ki, bəli, əsas güc kişidədir, qazanç kişidədir və yaxud evi quran kişidir. Amma diqqətlə baxanda, o möhkəm ailələrin bünövrəsinə baxanda görürsən ki, o ailədə bəlkə pərdə arxası, amma söz sahibi də qadındır, o evin iqtisadiyyatı da qadının əlindədir, gələn pul, çıxan pul deyək ki, uşaqların tərbiyəsi, harada təhsil alması və deməli belə çıxır ki, həqiqətən də qadın kişidən daha çox şey istəyir həyatda. Həm fədakardır, həm də biz deyək ki, əlimizdəki ilə qani ola bilmirik. Yəni, biz xoşbəxt, tam xoşbəxt olmaq üçün daha yeni bir şeylər istəyirik. Bu da pis deyil, bu da gözəl qarşılanmalıdır. Çünki başqa şəkildə cəmiyyət inkişaf eləyə bilməz. Yaradan qadındırsa, deməli, cəmiyyətin də böyük bir hissəsinin formalaşması, yaranması qadının üzərindədir. Mən belə görürəm. Təşəkkür edirəm. Aytən xan, fikirləriniz var mı sizin də? Yəni, bir xəyallara daldıq. Həqiqətən belə, yəni, xəyallara dalacaq bir fikirlər söylədi. Yox, mən bu sözlərə qüvvət, mən düşünürəm ki, yəni, bəlkə də mən bir uzun müddət bir Avropa xanımlar, yəni işlə bağlı bir yerdə oturmasaydıq, görməsəydi, istər Amerika olsun, istər... Mən bunu deməzdim. Mən bütün bu xanımları, bu ölkə xanımlarını görəndən sonra mən düşünürəm ki, bizim xanımlar kimi ailə canlı, istər iş xanımı da, yəni bizim xanımlar həqiqətən alidir və ona görə də düzdür, bu yerinə düşməz. Çox xarici ölkələrdən, məsələn, uzağa getməyək, adi bir Məsələn, ingilis şirkətlərindən daha çox bizim xanımlarım, yəni mən ünsiyyətdə olduğum insanlardır, yəni biri var. Yəni bizim qadınlara da çox üstünlük verirlər, iş birliyi baxımından. Yəni, məsələn, çünki onlar, biz bilirsiniz necə, yəni belə deyək, bu, yenə deyirəm, kontakta olduğum bir insanlardır. Onlar
başa düşmürlər ki, necə ola bilər ki, xanım səhər dursun, yeməyə qızdırsın, səhər yeməyindən onu yola salsın. Və o, həmin o əcnəbi vətəndaşlar onu görəndə onlara o qədər qeyri-adi gəlir. Və onlar, yəni onlar onu başa düşmürlər. Məsələn, orada xanımlar necədir? Bugün mən elədim, sabah sən edəcəksən. Bəli. Və yaxud da ki, eyni ilə. Necə? Yəni, artıq bu, və onu demək istəyirəm, bu xüsusiyyət hələlik müsəlman xanımlar, yəni bizdədir. Hər kəsin içinin bir qırmızı işığı var, bir sərhəddi var. O qırmızı işıq, Gülüstan xanım, sizin üçün harada yanır, sərhəd harada bitir? Hər şeydə sərhəd olmalıdır əslində. Ailədə də, uşaqlara münasibətdə də, sevgidə də, cəmiyyət içindəki sənin fəaliyyətində də. Yəni, o sərhədləri, onlar yəni qızıl sərhədlərdir, yəni o sərhədləri keçmək olmaz və heç kimə də icazə verilmir ki, o sərhədləri sənə doğru keçsin. Yəni, bunları qadın bilməlidir. O sərhədlər bütün bizim münasibətlərimizdə. Sizcə, bugün qadınlar biraz sərhəddə aşmırlar ki, məsələn, bax, çıxaq çölə bacaya, bax, rahat. Var. Efir başqadır, bura başqa məhkəm. Var. Yolda sürücü qadınlar nə qədər çox üzr istəyirəm bu sözü. Bilirsiniz necə çığır bağırla. Valla hərdən deyirəm o səs gücləndiricələri qoyuslar. Bəzən o qədər o qırmızı xətti keçən. Bazarda, dükanda qadınların o qədər belə... Bir necə deyim? Sənin cümləni belə yaxşılır. Məişət səviyyəsində. Nə fərq var? Məişət siz onu göstərirsiniz, izah edirsiniz. İnanın ki, yəni hər bir təbəqədə, hər bir səviyyədə ki olan insanların arasında qadın olsun, kişi olsun, bunlar daha təhlükəli və mədəni surətdə daha qorxunçdur. Nəinki o söhüşlə danışan. İndi qadının bir balaca sərhəddinin, belə deyim də, metr deyək də, o dəyişir, biraz daha keçir. Qorxulu tendensiyadır və istər məişətdə olsun, istər gündəlik cəmiyyət həyatının hansısa bir sahəsində olsun, istər bir ölkə üçün olsun, yəni istər ailə üçün olsun, xaosun arxasında dağılma var müddət, xaosun arxasında özünü bilməmə var və bütün bunlar da hara gətirib çıxarda bilir, bunu biz tariximizdə də bilirik, qadın tarixində də bilirik, ailələrin də tarixində bilirik və o dediniz ki, harada, qırmızı xət harada olmalıdır. Qırmızı xət təbii ki, səmimiyyəti qoruyaraq, təbii ki, o belə deyim də, süni robotlaşmadan, amma eyni zamanda o qırmızı xətti xüsusilə qadın, özünü qadın adlandıran, qadın olaraq görən, evlad dünyaya gətirən, evlad tərbiyə edən, cəmiyyət həyatında olan bir qadın o qırmızı xətti heç vaxt keçməməlidir və unut tutmamalıdır ki, ona baxırlar, onu görürlər və bugün əgər özünə nəyisə görməməzlikdən gələcəklərsə, keçəcəklərsə, unudacaqlarsa, inanın ki, o yanlışlar, günahlar heç bir zaman unudulmur. 5 il, 10 il, 20 il sonra onun evladları onun əzabını çəkəcəklər, bəlasını çəkəcəklər. Ona görə də qadın... Yəni, sərhəd olmalıdır və qırmızı xət? Ümumiyyətlə, kişi və ya qadın. Təbii ki, yəni biz cəmiyyət də yaşayırıqsa, bir dövlətdə söhbət Azərbaycandan getmirir. Ümumiyyətlə dünya xərdlərində yaşamırıq. Bundan qabaq cizilən sərhəd nə? Bugünkü sərhəd arasında yerlə göy qədər fərq var. Sərhədlərin miqyası dəyişib. Onu demək istəyirəm. Yəni, bizim dövrüm, sizin analarınızın, mənim anamın dövründəki sərhəd başqaydı. Amma bugün biz kafe, restoranlarda qadınlar axşama qədər yeyib içirlər. Görürük, çox yaxşı, sərbəstliydi. Sükan arxası artıq keçib arxa bir plana. Sözünü deyə bilər, rahat edə bilmir. O sərhədlər artıq tamamilə dəyişib. Deməyəm o ki, yaxşı mı, pis mi? Yəni, etika, estetika pozulmursa, əxlaq norması pozulmursa... Axı, əxlaq normalarda Jalə xanım dəyişib. Mən də ona deyim ki, pozulmursa burada pis bir şey yoxdur. Dediyiniz kimi, kafedə də oturmaq, maşında sürmək. Tərbiyədən irəli gələn bir şey. Atmosferdən, ətraf mühitdən. Mən hesab edirəm ki, ailədə o tərbiyədən irəli gəlir və əgər tərbiyə yerindədirsə, mədəniyyət yerindədirsə, təhsil varsa, o qadın o cür danışmayacaq. Əlbəttə, düzgün cığıra salıblarsa o qızı uşaq ikən, təbii ki, o bütün ömrü bu. Siz digər xatirələrinizi alın, bax, anayiyyət olun. Qırmızı sərhəd də siz dediniz, qırmızı sərhəd. Yəni, qadın, xanımlar düz söylədilər ki, qadın heç vaxt unutmamalıdır ki, o qadındır. Hər şey ola bilər həyatda, misal üçün. Çətinlik də var, asantlıq da var, nə bilim, enişli, yoxuşlu yollar da var. Amma ki, qadın həmişə unutmamalıdır ki, artıq ona necə xanım dedi, baxırlar, sevirlər.
önemlidir bir kadın. Azerbaycan kadını için. Eğer bizden söhbət gelirse, bəli, bu tarih boyu belə olur. İctimai rey vacibdir. Yani kadın değişilib düzdür dövrana göre. Bu biraz sıxmaz ki. Mesela Jalil xan, bir müsahibənizdə oxudum ki, geyim məsələsiylə bağlı. Bəzən istədiyim kimi geyinmək yox, gərəkən, görünməm gərəkən formada geyinmək zorundayım. Normaldır. Yani mən efirdə məcburam belə geyinməyə, istədiyim kimi geyinə bilməyəcəm. Toplantının öz geyimi var, təbii, gəzintinin öz geyimi var. Amma bəs yaxşı, sərbəstlik deyirik. Avropa qadını ilə müqayisə eləyiriksə özümüzü, bizi bu qədər sıxmaq, özümüz özümüzü sıxırıq da, geyimimizdə, düşüncəmizdə, qonum qonşu nədir filan. Bu sıxmalar, bu özümüzə qoyduğumuzdur. Bəlkə biraz sərbəstlik artsaydı, rahat şəkildə sərbəstliyi versəydilər bizə, özümüzə, belə xaos yaranmazdı. Siz fikir verin, qadınlar. Biz tərbiyə ilə o elə azadlıq o demək deyil ki, sərbəstlik o demək deyil ki, insanlar elə necə gəldi, danışmalıdır. Ya yenə də deyirəm, sərbəst düşüncələrini ifadə etmək və onu müdafiə etmək imkanı olsun. Məsəl üçün, əgər qadınların əzilməyi ərdən, ər tərəfindən, qardaş tərəfindən və yaxud rəzil olmaları, çox rəzil olan qadınlar gördük son dövrlərdə. Bəli, onlara son qoyulması, məsəl üçün, biz sərbəstlik onu nəzərdə tutub deyirik. Yoxsa ki, sərbəstlik o demək deyil ki, tutalım ki, hansısa bir rəsmi toplantıya qadın dekolte geyinib gəlsin. Sərbəstlik bunu nəzərdə tutmuruq. Biz sərbəstlik, yenə də deyirəm, işin seçilməsində, təhsilin alınmasında, öz fikrini, düşüncəsini bölüşməsində, həyat tərzində düzdür. Biraz da sevgidən falan danışacaq. Keçək biraz qadının həm də bir ruhsal dünyasını, amma bir şeir söyləyəcəm. Bomboş bir səssizlik. Bomboş. Jalil xanıma tanış gəlir bu şeir. Boşluqda nə sevgi, nə nifrət, nə səadət, nə his, nə səs. Atlıydım, bəs hanı qamçım vardı, bəs hanı atım sizə qalsın, qaytarın qamçımı, qamçılamaq istəyirəm bu boşluğu. Jalə xanım, Nurəngiz xanımın misraları. Boşluq, boşluq. Həyatın bir dönəmində bir boşluğa düşür qadın. Həyatın bir anında boşluq yaşayır. Sevgisizlik mi deyim, o boşluğun içində nə his olur, nə sevgi olur, nə bilmirəm. Çabalayırsan ki, o boşluqdan çıxmaq üçün bir acı olur, bilmirəm. Jalə xanım, hər kəs bir-bir xayiş edirəm, sual verməyəcəm, elə bir dəfəlik sual olsun. Boşluq nədir? Boşluq, nədir boşluq Jalə xanım sizin üçün? Biz bayaqdan xoşbəxtlikdən danışırıq. Biz dedik ki, xoşbəxtlik nədir və belə gördük ki, xanımlarımızın, bu seçkin qadınların hər birinin dönüb dolaşıb gəldiyi fikir ondan ibarət oldu ki, hər kəs üçün xoşbəxtlik bir başqa anlayışdır və hər kəs özünü bir şəkildə haradasa, nədəsə xoşbəxt görə bilir və yaxud ümumiləşmiş şəkildə hər bir şeydə özünü xoşbəxt görə bilir. Eyni zamanda elə boşluq da xoşbəxtliyin antonimi kimi, bədbəxtliyin bir sinonimi kimi haradasa, bəlkə də tam lüğətdə tam bərabərlik qoya bilmərik bu iki ifadənin yanına. İnsan nə zaman özünü boşluqda hiss edə bilər? Dediniz, hansısa bir hədəfə doğru gedir və ona nail ola bilməyəndə, deyək ki. Çox inandığı bir insandan birdən-birə bir həyat şilləsi görəndə və yaxud kiməsə etibar eləyir və o etibarı, güvəni deyək ki, sıfıra endiriləndə. Yəni, bunun da səbəbləri həddindən artıq. Bir cümlə ilə ifadə etsək, Jalə xanım. Çox da hamı saya bilərik də, məsələn, filan boşluq, xəyanət görəndə, sevgisi. Bir cümlə ilə Jalə xanım boşluq görsünüz. Nurəngiz xanım 5-6 misra içində o boşluğu bizə yaşadıb. Nədir boşluq? Sizin üçün boşluq? Yəqin ki, istəklərinin həyata keçməməsi. Boşluq hər ənin həyatında bir formada, yenə də xoşbəxtlik kimi hər ənin həyatında bir formadadır. Mən bu həyatım boyunca çox yaşamışam bu boşluqları və o boşluqlar içində çox çabalamışam həyatım boyunca. Yəni, çox erkən yaşlarımdan, 23 yaşımda həyat yoldaşımı itirdiyim gün
ve onun sonrası günler, iller sanki seni salıblar bir salafan bir torbanın içine çıkmak istiyorsan ve orada ne hava var, ne yemek var, ne hiç ne yoktur ve bircə sen varsan ama sen ne kim olduğunu bilmirsən, ne harada olduğunu bilmirsən. Yani bu hayatın içinden bu boşluklardan keçerek her birimiz mən elə başa düşürəm gəlmişik. Nuray Güzgün'ün güzel bir misrası var burada, yenə də yerinə düşür. Deyir, yol gedirəm, yol tapana qədər. Yol olana qədər. Yol olana qədər. Bə. Yəni, mən onu öz sözlərimdən demək istədim. Dodaqlarımda təbəssüm, bəbəklərimdə ümid və qürur. İçimdə ağlamaq ehtiyacı, yol gedirəm, yorulana dək. Çox sevdiyim şeirdir ona görə. Bəli, çox sevdim. Ovcumda sihir, barmaqlarımda qabar. Ürəyimdir, varım, yoxum, yol gedirəm, saplağından qırılana dək. Saçlarımda rüzgarım, ruhumda ana laylası. Başımda məğlub eşqim, yol gedirəm, sinəm qaralana dək. Önümdə silsilə dağlar, sərt qayalar, soyuq dəniz. Qərib canla, bir tək cana qırıb çağı, yol gedirəm, öləziyib saralana dək. Arxamda sarp inişlər, çiynimdə günəş tayası. Ağuşumda jaləm və titrəyişim. Yol gedirəm, yol olana dək. Bəli. Bravo. Bu yolu alqışlar. Rəngiz xanım, ruhunuz şad olsun. Yol gedirəm, yollana dək. Başlayan yoldur. O boşluqda başlayan yol. O boşluqdan başlanan yoldur ki, biz o yolu gedərək o boşluqdan uzaqlaşmaq istəyirik və bir yol tapmaq istəyirik. Bəli. Bəli. İnanımızı, ümidimiz. Bəli, qəlbimizdə ümidimiz, çiynimizdə bir boşluqda qadın yorulur axı. Bəli. Yorulur, yorulur, bezir həyatdan. Ona görə çabalayır, çırpınır ki, ya bu boşluq nədir? Yəni bu bizim həyat yolumuz. Boşluqdan qaçmaq üçün getdiyimiz yoldur. O yolları tapana qədər bu həyat yolunda adımlayırıq və o həyatımızdakı boşluqları arxada buraxmaq istəyirik. Dediniz 3 gün istirahət olur. Bəli, 3 gün istirahət olur. Nə istirahət? Bəyəmlik istirahət edirsiniz. Deməli, yəqin ki, hər birimizin gündəliyimiz var. Biz o gündəliyə qeydlərimizi edirik, Rövşənə xanım. Mən ara sıra olur ki, köhnə gündəliklərimi də bir tökürəm, vərəqləyirəm. Görün, kimin ad günü yadımdan çıxıb və yaxud hansısa bir hadisə var, mən onu unutmayım. Və inanın ki, hər o gündəliyin başında mən yazmışam ki, boşluqdan darıxdı, bezdim. Nə qədər istirahət olar. Özüm üçün o qeyd eləmişəm, deyim, çox maraqlıdır. Bax, o boşluqdur insanı o yola, o hərəkətə sövq edən. Və mən arzu edirəm ki, boşluq, heç birimizin... Boşluq, bəli, sevgisizlik, bəli, diqqətsizlikmi? Bəli, hər şey. Hər şey. Nigar hər xanım, şey. Boşluq, harada başlayır boşluq sizin boşluq, üçün? Boşluq mənim üçün... Heç boşluq yoxdur, o qədər sifarişləriniz var ki, dizayner adamsız, sizə nə... Valideyni itirəndə, misal üçün, həyatda hiss edirsən ki, bax, bu boşluq... Boşluğa düşdür. Bəli, hə, belə depresiya düşürsən, belə nəsə. O boşluq deyil, o boşluq. Faciədir. Yəni ki, ondan sonra çətindir həyatda, misal üçün. Bir müddət çətin olur özünü tapmaq. Çox mən düzdür. Onu yadıma salıram. Həmişə fikirləşirəm ki, gənə insan yaşayır, düzdür, yaradır, gənə də həyat davam eləyir. Amma ki, valideyn çox əziz. Yəni, valideyn sonra bir boşluq, bir qadınca boşluğa düşdüyünüz zaman olmadı ki heç? Oldu. Harada oldu? Valideynimi itirəndə. Yox, ondan sonra. Ondan sonra belə... Mən elə gəlir ki, Nigar xanım, siz həyata belə çox belə səthi biraz baxırsınız. Çünki necə? Biraz... Ayaqlısın. Hə? Payaxınızdır. Yox, hə, belə üz, bəlkə indi rus dilli xanımdır, Nigar xanım, çox gözəl ruhu var əslində, içi ruhu gözəl bir xanımdır. Sadəcə, daha mən məsələn çox dərin baxıram, çox qəliz, biraz eşələnirəm içərisində, dünya ilə savaşıram. Amma siz elə bir geç savaşda falanda da döyüsünüz, elə barışmışsınız. Yox, ola bilər ki, bizdə... Dünyanı boşuna bırakmışsınız gedir. Yox, bilirsiniz necə, ola bilər ki, bizim işimizlə əlaqəli, ola bilər ki, o qədər bizdə... Yəni, dərinliyə getməyə zamanımız yoxdur. Vaxtımız olmur, bəli, hə. Rədə xanım. Bilirsiniz, mən əslində çox savaşçıyam. Dünya ilə savaşdasın. Dünya ilə daim savaşdayam. Amma mənası yoxdur. Bütün valideynlərə dünya qoca dünyadır, sevgiləri təzədir. Mənim anam olmasaydı bəlkə mən çox tez pes edərdim, belə deyərdim. Anam həmişə mənim dayağımdır, həmişə mənim yol göstərənimdir, məni sakitləşdirəndir. Mən
yanıma çok minnettarım. Yani bakmayarak ki bu yaşdayım, 55 yaşındayım da. Ama ben anamın yanında uşaq kimi oluram. Balaca uşaq kimi oluram. O mənə çox böyük dəstəyi var. Çox Allah ona can sağlığı. Yəni boşluqdan çıxmağa yardımçıdır. Bəli, bax mənim hər zaman boşluğa düşdüyüm zaman mənim o qədər çətin günlərim olub, çəkdin vaxtlarım olub. Belə bu yaxınlarda keçən il mənim çox çətin günlərim idi. Xatırlayıram. Bəlkə də mənim anam olmasaydı mən özümə edə bilərdim. Hətta nə bəxt var övladım. Bəli, bəli, mən çox şanslıyam o barədə ki, mənim anamda. Dəstəkdir. Qınamır sizi heç vaxt? Yox, heç vaxt qınamıyım. Anlayır və yalnız olur. Hər zaman anlayıb, hər zaman mənə dəstək olub. Onun çox böyük həyat təcrübəsi var və Allah canını sağ eləsin. Allah canını sağlıq versin. O qədər kitablar oxuyub. Yəni, hər zaman mənə düzgün yol göstərib. Yəni, onun sayəsində mən çox şeylərə addımlamışam. Çox mənə dəstək. Sevgimiz qaldı. Amma digər tərəfdən, bəli, bir boşluqdan sevgidən danışmadıq. Qadın sadətidir. O yoxdur da, ona görə danışmıram. Qadın sadəti olmayanda boşluq olur. Təbii ki, diqqətsizlik olanda, qadın kimi sənə diqqətsizlik olanda insan boşluğa düşür. Aytən xanım, sevgisiz qadın boş qadında. Boş qadın yox, boşluqda çırpınan bir qadındır. Fikrimi lap belə ifadə edək. Mən biraz boşluğa bir başqa cür yanaşıram. Siz də çox realistsiniz. Bəli. Şahinə xanım, Gülşah xanım, biz başqa komandayıq. Bilirsiniz, Şahinə xanım, bir qısaca olaraq, ümumiyyətlə, məni heç bir insan vura bilməz. Nəyə görə? Yox, boşluqda sevgi, məhəbbət məsələsidir. Boşluq yalnız bir halda ola bilər. Yəni, şəxsən düşünürəm hər bir xanım üçün burada. Yaxınlarının, əzizlərinin olmaması. O söhbət getməliyik. Əmi ola bilər, dayı ola bilər. Mən boşluğu o vaxt hiss edərəm. Yəni, balıq orada da var, burada da var. Burada alınmarsa mən bu yoldan seçərəm. Yəni, bu mənə başçı deyilsiniz. Çox malıdır. Bilirsiniz necə? Gəncdir ona görə. Çox aferin sizə. Bilirsiniz necə? Yəni, düşünürəm ki, məsələn, bu qapı bağlıdırsa gedim o bir qapı. Bəli, bəli. Və həqiqətən də həyatda da elə olubdur. Və özdə heç kəsdən inciməmişəm. Yəni, şükür al, mən hərdən deyirəm ki, mənim qarşıma yaxşı insanlar çıxır. Deyir ki, mənə deyirlər ki, mən düşünürəm, yaxşı insanlar çıxmayıb. Sadəcə mən ondan çox tələb eləməmişəm. Və o mənə nəyisə eləndə, mən o qədər sevinirəm ki, bu insan bilirsiniz necə? İnsan qarşı tərəf, bəlkə də mən bir insanlarla işləyən bir həkiməm gün ərzində, güclə olmasın, yəni müəyyən bir kütləmiz var təbii ki. Əgər qadın acı dildirsə, demək onun içində nəyisə narahat eləyən bir şey var. Amma yapsa belədir, bəlkə doğuluşdan belədir. Roşanə xanım, pis insan demək olar ki, yoxdur. O pisdirsə, demək onun bir axtarın. Nəyisə bir boşluğu varmı, nəyisə bir narahatçılıq varmı? Əgər hər bir insanın öz dili var, yəni necə demirik, yəni elə bir insan, yəni səmimi, yaşdan söhbət getdi, mən də bir gizlətmələm, bir 37 yaşım var. Gənc bir yaşımdan, yəni indi də gəncəm şükür Allah, amma ən ağır bir insanlarla işləmişəm cürbəcür. Yəni bizim işimiz də bir asan bir işdir. Canımız sağlam, gümrah, yaxınlarınızın, əzizlərinizin sağlamlığı. Varsa, boşluq olmayacaqdır. Aydındır. Təşəkkür edirəm. Jailə xanım, doğru söylədi. Yəni, hər kəsin bir həyat prizması var, hər kəsin həyata bir baxış bucağı var. Birinin pəncərəsi sağdan açılır, birinin pəncərəsi soldan açılır. Həyatda qala bilmək üçün əslində çox gözəl bir, pozitiv bir mövqə sərgiləyir. Haqlısınız. Mən bir də qoxumuşdum. Bunu arzu edirik biz. Deyir ki, ərə gedərkən, siz romantik adama ərə getməyin. Realist adama ərə gedin. Romantik adamlar qayqanaq edib yedizdirməyəcək ulduzda. Yəni, romantik insan aydındır ki, hə, 5 gün, 3 gün alma dərdik, nə bilim, Bağdat dandıq, tarlaya getdik filan. Amma gəlib həyat acısı ilə, nə bilim, həyatın keşməkeşi ilə, elə bir həyat o qədər sərtdir ki, belə görünür, gözəl görünə bilər. Amma, Jailə xanım, o qədər sərt döngələri var ki, o döngədən keçmək üçün o qədər təsadüflər var. Sən ayaq üstü gözləmədiyin halda qarşılaşdığın məsələlər o qədər gözləmədiyin halda. Bəli, bəli. Burun buruna dayanırsan,
bağlı dəmir bir qapının qarşısında və sən bunu açmalısan, başqa yolun yoxdur, savaşmalısan, nə etməlisən, çevrilib gedəcəksən, arxandan vuracaqlar. Və bu yolda qadın olmaq doğrudan çox çətindir. Belə baxırıq, deyirik kişi və qadının, söz qadının adına çıxacaq, söz qadının adına yapışdır. Niyə biz yalandan danışmırıq ki, olanı da deməliyik ki, kişi üçün o qədər söz deyilməyəcək ki, nəinki qadın və xüsusən ayrılmış qadın üçün. Maalesef belədir, türklər demiş. Maalesef hələ ki belədir. Və biz bacarıb ayaq üstə durmalıyıq, ayaqlarımız üstə dimdik. Hə, sevgi də lazımdır, diqqət də lazımdır, qayğı da, xüsusən o toyda, bayramda biz onu o qədər ehtiyacı o hiss eləyirik ki, bu vacibdir bizim üçün. Və salam, bayram bitdi, bugün ayın 9-udur. Bayram dünəndə qaldı, bugün bir həyat qapısı var qarşımızda və o qapını açıb keçməliyik, Gülistan xanım. Bacarmalıyıq, gücdə olmalıyıq. Elədir. Qadın müəyyən bir yaşdan sonra düşünürəm ki, sadəcə özü üçün yaşamır. Blon cümlələr kimi səslənsə də, amma bu belədir, bu qaçınılmaz həqiqətdir. Yəni, qadının məsul olduğu həyatından, gələcəyindən cavabdeh olduğu insanlar var ətrafında. Bəli. Və ən azından onları ayaq üstə dimdik saxlaya bilməsi üçün, onları xoşbəxt edə bilməsi üçün, bəlkə özünün hansısa bir nail ola bilmədiyi, bir hansısa bir döngənin yaratdığı boşluğu unutmağa çalışmalıdır. Bəli. Üstünü örtərək irəliyə getməlidir. Hı-hı. Çünki yanında, ətrafında onun sözünü gözləyən, onun deyək ki, düzgün fikrini, düzgün addımını gözləyən ən azından yaxınlar var. Qadına mütləq arxa lazımdır mı? Deyirlər, qadının mütləq bir arxası olmalıdır. Qadının arxası onun, bayaq veriliş başlayarkən dedik, onun ağlıdır, onun bacarığıdır, onun qabiliyyətidir. Kimdən zəng gözlədiniz bayram günü, Gülistan xanım? Kim zəng elədi bayram günü? Valla... O ki, ciddi məsələ gələndə, bu psixologlar yaxşı bilərlər. Deməli, əllər belə gedirsə, artıq o çarpaz, çalın çarpaz deyənmək siz də bilərsiniz. Bu, o deməkdir ki, bu hazırlaşmaq. Düşünmək məqamıdır. Düşünmək məqamının taktikası. Taktikası, aysa düşünmək. Bu sualdan necə çıxmalıyıq? Düşünmək məqamıdır. Kim səmimi cavab versə, bravo, bravo, alqışlayacağım. Səmimiyyətə o da hiss eləyəcəm, Gülistan xan. Əlbəttə ki, övladlarımdan bildik. Heç vaxt deməmişəm, oğlumdan gözləyirəm həmişə, birinci ondan gözləyirəm. Larlərlə, cəmişə gücüsü ilə çox olmadı. Bəli, çoxdur. Yox, gözlədiyiniz zəng, aydın da pərəstişkarları bildik. Gözlədiyiniz zəng gəldi mi? Təbii ki, Rövşənə xam, onsuz olar mı? Əlbəttə ki, var, əlbəttə ki, gözləyirəm. Rövşənə xam, siz? Mən dostlarımdan. Məni hər bayramda çox böyük, çox sayda dostlarım var. Mühüm olan. Görürsün, səmimi cavab verdi. Sevgilisindən adam zəng gözləyir. Qadın yəni bunu gözləyir. Vəssalam. Jailə xanım. Əgər o zəng sadəcə zəng etmək xətrinə gəlibsə, ürəkdən gəlməyibsə, mən o zəngi gözləmirəm. Kimə görə ürəkdən gəlməyibsə? Yəni, ona görə də, yəni əslində gözləmək, istər zəngi, istər nəyisə gözləmək haradasa insana həm gözəl duyğular bəxş eləyir, daha ümidlə. Yəni gözlədiyiniz bir zəng yox idi mi? Sarılırsan, amma eyni zamanda da gözləmək haradasa yorur da insanı. Ona bu siyasətçi cavabı idi. Xayş edirəm, bir qadın cavabı verin. Qadın cavabı verir mi sizə? Verin. Mən bir balaca bir nəvəm var. Allah saxlasın. Sağ olun. Daha doğrusu iki de onların sayı. Amma biri hələ telefonu götürüb alo deyə biləcək. Bu da nənə cavabı idi. Məni təbrik edə biləcək. Mən elə məni qadınlığımı da, körpəliyimi də, analığımı da, evlatlığımı da, hər bir şeyi onlarda görürəm. Yəni, xüsusi gözlədiyiniz mümin bir zəng yoxdur. Və onun elə bir kəlmə mənə adımı da deyə bilmir, nənə də deyə bilmir, elə yaya. Deməyi, telefonu götürüb, yəni sən bizə bugün gələcəksən deməyi mənim üçün ən böyük təbrikdir. Təbrikdir. Aytan xanım. Mənim telefon zənglərim dayanır ki, kimdənsə də gözləyir. Sizin işiniz zülümdür. Xəstələr ürəyin bayram günlərində də zəng elə. Doktor, doktor, təpədən dırnağa acışıram. Bizdə də xüsusi zənglərdir ya hamısı. Birimizə zənglərdir, amma xəstələrin xüsusi yanaşması var Jailə xanımda.
Deməli, Almanlar Bakıya gəlmişlər, Alman həkimləri. Bəli, kontakta oldu, bəli. Kontakta olmuşsunuz. Onlar yazılar şok keçirdilər ki, sizin xəstələr özləri elə bir şəkildə o belə bir, yəni doktor təpədən dırnağa buradan bura elə açırma, bir dərman yaz, çıxım gedim. Elə deyirlər ki, öz xəstələri. Ancaq biz başımda külək əsir doktor. Yəni ki ürəyim üşüyür. Belə ki, sözlər ancaq Gülstan xanım, bizim xəstələrimizdə. Deyir, əlimi deyir, hara qoyuram, ağrıyır. Hara qoyur, deyir, doktor. Sən demə, barmağı ağrıyır. Həkim, molla nəsibətdə gəlir həkimə. Deyir, adam xəstəliyini necə yemək? Nə deyir, yeməyini yemək deyir. Doğrudan sizin işiniz də zülümdür. Bizim xəstələr gəlir, soğursan ki, ay, bala, haran ağrıyır? Doktor, buradan tutur, buradan tutur, düz başımın burasına qədər. Ay, bala, bir haran ağrıyırsa göstər görək də. Dilim ağrıyırım, onunla Nəsrəddin demiş, hə. İndi deyir, görək, xəstələr imkan vermirlər. Heç kəs imkan, o, demişkən, o, yaxşı dediniz ki, yəni, biraz realistik. Yəni, inandırım, mən məktəbdə çox bədii ədəbiyyat oxuyurdum, çox şeir sevən idim. Amma hal-hazırda o mənim nəyisə düşünməyə, nəyisə fikirləşməyə bir imkanım yoxdur və əksinə mən istəyərdim biraz daha çox təsəvvür edin, bir xarici ölkədə də olanda onsuz da. Doğrudan bizim xəstələrlə işləməkdə çəkdir, xüsusən xəstə olan xanımlarla, yəni çox, mən görmüşəm, mənim yaxın bir rəfiqəm nevroloqdur, təsəvvür edin ki, adamın telefonu susmur, Jailə xanım, Bələdə xanım, dəhşətli bir şeydir, susmur və ümumiyyətlə dəxli olmayan, doktor, doktor, bu tabletkanı bölə bilmirəm, dərmanı, buna görə də həkimə zəng eləyərlər, deyir ki, yavaşca bıçağı qoy, böl də, şahidi olmuşam, deyir, doktor, bölürəm, uçur o birisi. Təsəvvür edirsiniz, belə dəhşətli bir şeydir. Rövşanə xəm, gələ, özü şey sevəsən. Sevəsən ki, olar. Deməli, bayram günüdür və mən hər birinizə bir meydan da verirəm ki, siz öz arzularınızı Azərbaycan qadınına bildirəsiniz. Hər kəsin bir içində bir arzusu var, bir düşüncələri var. Yəni, Jailə xəm, sizdən başlayaq sırayla. Azərbaycan qadınına nə arzuluyursunuz? Azərbaycan qadınına birinci növbədə əlbəttə ki, qadın xoşbəxtliyi, ailə xoşbəxtliyi, isti ocaq, isti nəfəs, sağlam ailə, bütövləşmiş torpaqlarımız, müharibəsiz ölkə, başımızın üzərində hər zaman günəşi olması, hər zaman, hər səhərimizin parlaq açılması, problemsiz açılmasını arzu edirəm. Azərbaycan qadını əlbəttə ki, dünya qadınlarının bir parçasıdır, amma eyni zamanda veriliş boyu da səsləndi və heç birimizə də sir deyil ki, Azərbaycan qadını bütün qadınlardan fərqli edən çox üstün cəhətləri var bizim qadınlarımızın və bütün qadınlarımıza yenə də deyirəm, hər zaman sadəcə 8 martda deyil, hər gün, ilin hər günündə üzlərinin gülməsini, onlara anlayış göstərilməsini, həyatlarının gül çiçək qədər hər zaman ətirli olmasını arzu edirəm. Gülstan xanım, siz təşəkkür edirəm, Jailə xanım, çox təşəkkür edirəm. Gülstan xanım, sizin arzularınız necə görmək istəyirsiniz Azərbaycan qadınına? Azərbaycan qadınına qadın səadəti arzulayıram. Xoşbaxlıq, can sağlığı, ailəsində əminəmanlıq. Ən önəmlisi torpaqlarımızda sülh arzuluyuram. Ki, analarımızın həmişə gözləri gülsün. Gözləri yollarda əskər gözləyən analarımızın həmişə qolları açılsın, oğlanlarının boynuna sarılsınlar. Onları sağ salamat qarşılasınlar. Torpaqlarımız azad olunsun və bütün analarımız, hansı ki, mən də arzuluyuram bunu, işğal olunmuş o yurdumuzda, elimizdə, obamızda gedək bayramlarımızı keçirdək. Fərqi yoxdur hansı bayram. Elə yurdumuzda olmağımız bizim üçün bayramdır. İnşallah. Hamıya xoşbaxtlıq arzuluyuram. Buyurun, Rədə xanım. Təbii ki, qadınlarımıza qadın səadəti ilk növbədə arzu eləyirəm. Daim baxımlı olsunlar, zərifliklərini qorusunlar, zərif olsunlar. Təbii ki, gözəl olsunlar, çünki hesab edirəm ki, bizim qadınlarımız ümumiyyətcə gözəldir və gözəlliklərini saxlamalıdır. Əsas odur ki, analarımıza can sağlığı arz edirəm. Allah onları bizim başımızın üstündən əski eləməsinlər. Yəni, xoşbəxtlik arz edirəm. Xoşbəxtlik. Təşəkkür edirəm. Nigar xanım. Qadın xoşbəxtliyi ən əvvəl.
Qadın xoşbəxtliyi. Təşəkkür edirəm Nigar xanım. Çox minnətdarım. Aytan xanım. Sonuncu yenə də mən arzu edirəm ki, özlərinə dəyər, qiymət versinlər. Mənəviyyatlarını, şəxsiyyətlərini heç nəyə və heç kimə görə satmasınlar. Və onların yanında onlara dəyər verən insanlara üstünlük versinlər. Əgər o səni incidirsə, o mənim həyatım belədir, belə olmalıdır, mən onunla razı deyirəm. Məsələn, birinci mənim üçün odur. Təzyiqə imkan verməsinlər. Təşəkkür edirəm. Əziz hörmətli xanımlar, hər birinizə çox təşəkkür edirəm bizim verişimizə gəldiyiniz üçün. Hər halda düşünürəm ki, danışdıq, toxunmadığımız mövzu olmadı. Sevgidən də danışdıq, boşluqdan da danışdıq, qadının cəmiyyətdə yerindən, mövqeyindən. Qadın elə bir qüvvədir ki, qadın elə bir varlıqdır ki, ondan günlərlə, illərlə danışsan, bitməz. Yəni, elm hələ qadını tam öyrənib başa çıxmayıb. Mən təşəkkür edirəm hər birinizə. Gülüstan xanım, Jailə xanım, İradə xanım, çox sağ olun. Nigar xanım, sizə minnətdarım. Aytan xanım, çox sağ olun. Və mən də bir arzum var ki, mən hər biriniz söylədiniz qadın xoşbəxtliyi, qadın səadəti. Mən arzu edirəm ki, hansı bir qadının evində oğlu, əri, həyat yoldaşı, qardaşı, fərq etməz, atası, o kişini heç vaxt məğlub görməsin. Qadın yanındakı kişini məğlub görəndə sınır. Yəni, hər bir qadının həyatında önəmli rol oynayan bir güclü cinsin nümayəndəsi var. Həyat yoldaş olsun, qardaş olsun, ata olsun, fərq etməz, sevdiyi insan olsun. Qadın yanındakı kişini məğlub görməməlidir. Mən bax, bunu arzu edirəm Azərbaycan qadınına. Yanındakı kişini güclü görsün. Yanındakı kişi güclü olan qadının mütləq gözləri parıldayacaq. Yenə deyirəm, bunu sevgili kimi, ər kimi, fərq etməz, qardaş olsun. Ata olsun, fərq oğul olsun, qapıdan içəri girən qarşı cinsin nümayəndəsi qalib girməlidir. Evindən içəri girən kişi kimi girməlidir. Bax, mən bunu arzu edirəm Azərbaycan qadınına və inanın ki, qalib kişinin yanında olan qadın ayaq üstə duracaq. Gözləri də parıldayacaq, üzü də görəcək və o xoşbəxt olacaq. Mən bax, bunu arzu edirəm Azərbaycan qadınına. Yəqin ki, həmrəysiniz fikirlərimlə də. Mən təşəkkür edirəm və hər birinizə də bax, bunu arzu edirəm. Çox gözəl arzu edirəm. Minnətdarım sizə və Gülüstan xanım, sizin gözəl ifanızla bitirək və hər bir qadına toy olsun mağlısını ifa edəcək. Siz toy olacaq və gerçəkdən də hər bir Azərbaycan qadınına qapısında vağzalı səsini arzu eləyirəm. Mən bunu arzu eləyirəm. Amin, inşallah. Qızını köçürdəndə, gəlin gətirəndə, nə bilim, özü ailə quranda, o vağzalı sədası qədər insanın içinə sirayət eləyən, mən ikinci musiqi bilmirəm Azərbaycan musiqisi. Bəlkə razısınız ki, o vağzalının səsi gələndə mütləq bədənimizdən bir titrətmə geçir. Radə xanım, razısınızmı? Doğrudur. Mən o vağzalı səsini hər bir qadına arzu eləyirəm. Hər bir qadına arzu eləyirəm. Nəhayət də qoy, bütün qadınlarımız xoşbəxt olsun. Amin. Hər birimizin istəyimiz bu. Qoy olacaq. Gülüstan xanım, Respublikanın əməkdar artisti Gülüstan xanımın ifasını dinləyirik və təşəkkür edirəm. Salamat qalın, hörmətli tamaşaçılar. Biraz səhəm.